Almanya'nın rəngarəng və ən güclü iqtisadiyyata malik şəhəri Münxen həm də ənənəvi olaraq təhlükəsizlik konferansına ev sahibliyi edir. Dünya siyasətinin laboratoriyası adlandırılan və 1963-cü ildən keçirilən Münxen konferansının məqsədi dünyanın təhlükəsizlik arxitekturasının formalaşmasında təsir edici rola malik şəxsləri, liderləri bir araya gətirmək və onların müzakirələrini, diyaloğunu təmin etməkdir. Bu ilki konferans Avrasiyanın 2-ci Dünya Müharibəsindən sonra özləşdiyi ən turbulent dövrə təsadüf edir. 2022-ci ilin fevralından başlayan Rusiya-Ukrayna münaqişəsi faktiki olaraq bugün Qərb-Rusiya toqquşmasına çevrilib. Bu azmış kimi yaxın şərqdə partlayan barıt çəlləklərinin alovunun daha böyük coğrafiyaya yayılma riski böyüməkdədir. Münxen gündəliyində Rusiya-Ukrayna münaqişəsi ilə yanaşı, İsrail-Həmas toqquşmaları, Suriya, Liviya, Yəmən, Yordaniya ərazilərindəki proksi müharibələr və şübhəsiz Cənubi Qafqazdakı vəziyyət diqqət mərkəzində olacaq. İkinci Qarabağ müharibəsindən sonra Cənubi Qafqazda yeni vəziyyət yarandığı aydın idi. Ötən ilin 19 sentyabrında Azərbaycanın həyata keçirdiyi lokal antiterror tədbirlərindən və separatizmin darmadağın edilməsindən sonra isə bölgə qalıcı sülhə daha çox yaxınlaşıb. Tərəflər arasında birbaşa təmasların başlanması da son ayların nikbinlik yaradan irəliləyişlərindən biridir. Fevralın 12-sində Ermənistan snayperinin törətdiyi təxribat isə təəssüf ki, iki ölkə arasındakı sülh şəraitinin 5 aylıq statistikasını pozmuş oldu. Ancaq indiki halda əsas olan statistika deyil, bölgəyə sülhün gəlməsidir. Bunun üçün isə tərəflər arasında mübadilə edilən sülh müqaviləsinin imzalanması labüddür. Azərbaycan Prezidentinin Münxenə dəvət edilməsi şübhəsiz ölkəmizin yerləşdiyi coğrafiyada təhlükəsizliyin əsas qarantı, bölgənin gələcək inkişaf xəritəsinin müəllifi olması ilə bağlıdır.